Salam, hər vaxtınız xeyir. Mən Həcər müəllimə. Bu gün sizinlə plazmatik membranın quruluşu haqqında danışacağam. Plazmatik membran bütün canlı aləmlərdə rast gəlinir və bu e, plazmatik membran hansı hissələrdən ibarətdir? Onun tərkibinə bir baxaq. E, plazmatik membranın quruluşuna baxdıqda onun 2 lipid cərgəsindən, yəni baxın bu sarı rəngdə verilmiş hissələr lipid cərgələridir. İkili fitcərgəsindən onların arasında yerləşən zülallardan ibarətdir. Həm lipidlərə, həm də zülallara xüsusi qruplar birləşir ki, bunlara karbohidratlar deyirik. Yəni karbohidrat qrupları birləşir. Baxın, bu şəkildə təsvir olunduğu kimi karbohidrat qrupları birləşmişdir. Və bu karbohidratlar saf karbohidrat şəklində deyil, karbohidratın birləşmələri şəklində rast gəlinirlər. E, Diqqət etsəniz, əgər mən lipid cərgəsi dedim, lipid qatı demədim, çünki 2 dənə cərgə, bax həm bu cərgə ilə, həm bu cərgə. 2-lik lipid cərgəsi bir lipid qatını əmələ gətirir. Demək, plazmatik membranın quruluşu 2 lipid cərgəsi və ya bir lipid qatından və onların arasında yerləşən zülallardan ibarətdir həm lipidlərə, həm də zülallara karbohidrat qrupları birləşdir. Əgər e, lipidlərə birləşmiş karbohidrat qrupuna baxırıqsa, bunlara glikolipidlər deyəcək. Glikoz şirin, yəni karbohidrat, karbohidratın lipidlərə birləşmiş hissəsidir. Yox, əgər bu karbohidrat qrupları zülallara birləşirlərsə, onda bunlara glikoproteinlər deyəcək, yəni bax bu şəkildəki kimi. Həmin bu zülal molekullarının yuxarı hissəsidir. Bunun özü də e, glikoproteinidir. Bu da glikoproteinlərdir. Və bunlara birləşən karbohidratlarla birlikdə artıq buna glikoproteinlər deyəcək. Yəni karbohidrat zülala birləşibsə, zülal nədir? Proteindir glikoprotein deyəcək, karbohidratlar əgər lipidlərə birləşə bilərsə, glikolipidlər deyəcək. Bunlar da plasmatik membranın quruluşunu hərəkətli, dinamik edir. Həmin bax bu lipid qatları, karbohidratlar onlarda siqnal funksiyası yerinə yetirir və iki lipid cərgəsi arasında toplanır yağ mənşəli maddələr bunlarda xolesterinlər deyəcək. Yəni xolesterin əslində harda toplanmış olur? İki lipid cərgəsinin arasında. Baxın burada da bir xolesterin verilmişdir. Əgər desələr sizə ki, plazmatik membran neçə lipid qatından ibarətdir? Burada bir lipid qatı deyəcək. Neçə lipid cərgəsindən ibarətdir? Bir lipid üz istəmi 2 lipid cərgəsindən ibarətdir. Lipidlər hidrofob maddələr olduğundan yağda həll olan maddələr lipid qatından keçəcək. Suda həll olan maddələr isə e, zülalların əmələ gətirdiyi protein kanallarından keçəcəkdir. Demək, lipid qatından keçəcək yağda həll olanlar, suda həll olanlar isə protein, e, həmin onların içərisindəki proteinlərin boşluğundan əmələ gələn kanaldan e, suda həll olan maddələr keçəcək. Yağda həll olan maddələr hansılardır? Məsələn, A, D, E, K vitaminləri, yağ tipli, yəni steroid tipli hormonlar, lipid qatından keçəcək. C, B qrupu vitaminləri, həll olan ə, ionlar, ə, duzların suda həll olmuş formaları, yəni hidrofil maddələr isə həmin bu protein ə, protein kanalının içərisindən keçəcəkdir. Plazmatik membranın öz quruluşunun təzələnməsi Holci kompleksinin hesabına gedir. Yəni Holcidən əmələgələn maddələrin hesabına plazmatik membranın öz quruluşunu yeniləyir.